Yol edin sinəmi, taftasın, əssin. Çağırın vəfası olan dostları. Qoyun gözlərimin içində gəssin, hardasa qayğıma qalan dostları. Yan keçir yanımdan çoxu acıqca. Yad oldum axtarıb aramadıqca. İşinə, gücünə yaramadıqca kalan itirmişəm, kalan dostları. Zəhər də gətirsə, içdim, heyf ki. Dost bilib səhvindən keçdim, heyf ki. Axırdan axıra seçdim, heyf ki. Həqiqi dostları, yalan dostları. Qəlbimdə bəsləyib bitirdiklərim, hər gün xəyalıma gətirdiklərim, bəsdir, yarı yolda itirdiklərim, ilahi, çox görmə qalan dostları. Çoxunun qəlbində qalıb izləri, ha gəz ki gəzəsən, itib özləri, vuran ürəyidir, görən gözləri, Vaqifi yadına salan dostları. Vuran ürəyidir, görən gözləri, Vaqifi yadına salan dostları.